44 günlük vətən müharibəsində qəhrəmancasına şəhid olmuş Əmirli Tofiq Şəmsəddin oğlunun 2-ci ilə anın günü mərasimi keçirilib. Kanal 10 TV xəbər verir ki, anın günü mərasimində şəhid yaxınları Cəlilabad rayon icra hakimiyyətinin və Göytəpə şəhər icra nümayəndəliyinin əməkdaşları, Milli Cəbhə Partiyasının Cəlilabad rayon şöbəsinin sədri Rizvan Şükürlü, rayon ictimaiyyətinin nümayəndələri, qazilər, hərbiçilər və yerli sakinlər iştirak ediblər. Allah təbarək və təala buyurur ki, cənnətin 8 dənə qapısı var. Onun birinci qapısından peyğəmbərlər daxil olacaq, ikinci qapısından isə şəhidlər daxil olacaq. Bu məclisə gəlib gedənlər bu məclisdən bir ibrət götürməlidirlər. Həya, ismət, din, dövlət, cəmiyyət və gözəl əxlaqı əldə etməlidirlər. Yəni, şəhid balamız İslam əxlaqı ilə yaşadı, dinini sevdi, dövlətini sevdi, millətini sevdi və canından Allah yolunda keçdi, Allahın çağırışına cavab verdi. Allah çağırdı, Allahın çağırışına cavab verdi. Ona görə də bu məclisə gəlib gedənlər, bu məclisə gəlib gedən zaman bütün hal hərəkətlərinə diqqət etməli və özlərini tapmalıdırlar. Ona görə ki, bu məclisə Allah nəzarət edir. Bəlkə də bu Allahın şəfasıdır ki, istədiyi bəndələrinə əta edir ki, Allah istəyir ki, onun bəndələri ona yaxın olsun. Bax, bu baxımdan mən də bir müəllimlə bir yerdə olmaqda bir Kəlman qardaş olaraq, bir ağa olaraq, bir yaxın adam olaraq bu günləri onunla bir yerdə yaşamağımı mən Allahımla görürəm. Və bu günləri elə bir gündür ki, dərdimiz Muhammed Əl-Müstafanın adı ilə bağlı olan bir gündür. Ağamız İmam Cəfər Sadiqin doğum günüdür, dərdimiz Muhammed Əl-Müstafanın doğum günüdür. Belə bir günə təsadüf eləyib bizim şəhid balamızın məclisi. Bu da Allahın işləyinə olan bir işdir. Ona görə şəhidlərin məqamı alidir, böyükdür. Mən onlar haqqında danışmağa cəsarət edə bilmərəm. Onların qiymətini Allah özü verib. Bax, bu baxımdan mən də bu məclisdən və özüm üçün və ölənlərim üçün və bütün müminlər üçün Allahdan bağışlanmaq payı istəyirəm. Allah səbir versin, Şəmsəddin müəllim. Dərzdə şəhərikəm, qardaş. Oğul yetişdirdiniz, həqiqətən də Milli Cəbhə Partiyası razı qıldı. Gəldi bura həqiqətən özündən Cəlilabadda bütün şəhidləri ziyarət edir. O gətirilən şəhidlər ki, axırında dedi, qismət olmadı, dedi, bir məsul haqqında bəzi demişdim ona ki, dedi, inşallah ki, burası zəng eləmişdim, dedi ki, gələ bilmədim, get mənim salamını çatdır, partiyamızın salamını çatdır, bütün şəhidlərin arxasında yox. Həmişə onları ziyarət edir və işimizi davam edir. Məclisimizə gələn bütün əziz kiramlı qonaqlarımıza öz minnətdarlığımı bildirirəm ki, bugünkü gündə uzaq yerdən bizim şəhid balamızın əsgər dostları onu yad etmək üçün bizimlə birlikdə bu məclisə iştirak edirlər. Mən bu ailə adından, qohum əqrəbə adından onlara öz minnətdarlığımı bildirirəm. Hər bir gələn qonağa baş əyirəm ki, bu məclisdən biz öz ölənlərimiz üçün, həm qalanlarımız üçün rəhmət payı əldə edəcəyik. Bu, rizayəllahdır. Allah sizə razı olsun. Məclis həyat-ismət məclisidir, əxlaq məclisidir. Ona görə də bugünkü məclis Peyğəmbərimiz Rəsul Əkrəm Sələbatullahın ağamız İmam Cəfər Sadiqin mövlüdünə təsadüf etmiş şəhid balamızın məclisi də bunlarla bir yerdə aralanır. Ey canım! Dünya nə lazımdır əgər can olmasa? Aşiqə rahatlık olmaz, vəsvəsənan olmasa. Al qabağın nəfsibin, aldatmasın şeytan səni, heç kim aldatmaz yəqin, nəfsi ilə şeytan olmasa. Möhlətin çox olsa da, edmə şikayət xaliqə, eşkün açmaz, zillətin dünyada iman olmasa. Ey əzizim, yaxşı saxla dəhlidə imanı, məhşəri kibyada dağlar, kimdə iman olmasa. Ey əzizim, yəqin eylə, 72-dür Kərbəbələ qurbanları. Ağlama, ey düzdülər, minada qurban olmasa. Bu şəhidlər bizə torpaqlarımızı azad edirlər də, amma onlar torpaqlar ən az şeydir ki, azad edirlər. Onlar bizim milli kimliyimizi qaytardılar.
Onlar birinci bizim milli şəxsiyyətimizi qaytarırlar. Məsələn, biz ki, tarixə məsələn, öz yiğitlərimizdən fəxr eləmişik. Öyrənmişik ki, mənim bizim üçün tarixi şəxsiyyətlərimiz var. Bu axırıncı şəhidlər həm bu şəxsiyyətləri bizə qaytardılar. Milli kimliyimizi qaytardılar. Bizi formalaşdırdılar. Bizi dünyada qəhrəman xalq kimi tanıtdırdılar. Yəni, dünyada fatih kimi tanıtdırdılar. Ordumuzu dünyanın sayılan və qabağda gedən orduları kimi tanıtdılar. Bu daha da üstün bir məqamdır. Allah üçün yasın qorusun. Onun hakkında Tofik Emirli hakkında bir şiir yazmışam. İsteyirəm siz əzizlərə onu oxuyam. Yaşa ey sevgili millet, yaşa var ol, ne kadar kahramanım var. Mübariz İbrahimov, Fərid Tofik Emirli, Polat Həşimov kimi Hikmət Mirzəyev var. Milli kahraman olan Əliyar Əliyevin yurdunu abad edən, işğaldan azad edən neçə kahramanım var. Lasın, Zəngilan kimi cənnət məkanların var, Kəlbəzərdə isti su, şəfalı qulaqların, onu qoruyan igid mübariz əsgərin var. Şuşada dalğalanan müzəffər bayrağın var. Şuşa məscidlərindən ilahi çağırışa, sülhə, əmin amanlığa səsləyən igid əsgərlərin var. Dövlət Sərhəd Xidmətinin xüsusi təyinatlısı Tofiq Əminli Kürşad, sakit baxışlı aslan, təmkinli həm vüqarlı, vətən üçün canından keçən igid qəhrəman, vətən sevgisi iman onun amalı idi, seyid mübarizlərin layiqli davamçısı, döyüş tapşırığını hədakarlıqla hər an yerə yetirərdi şərəflə min könüldən. 44 günlük müharibə, əks hücum əməliyyatı, zərbül məsələ dönmüş dəmir yumruq zərbəsi verdi öz məhrəsini Cəbrail, Füzulinin şəhərləri, kəndləri, Qarabağda gül çiçək, gür çağlayan bulaqlar salamlayır sizləri. Döyüş yoldaşlarına hər zaman söyləyərdi, əsgər geyimi bizim müqəddəs kəfənimiz. Orucunu pozmadı. Orucunu pozmadı şəhid olan zamanı. Həzrəti Abbas kimi susuz dodaqları ilə şəhadətə qovuşdu Tofiq Kürşad Əminli. Şəhidə nəfəssiz gəlirdi, bir uşaq üstündə dayanmışdır. Mən də oxşadıram, ata da oxşadır. Çövür belə uşağı qanla qaltan vəziyyətdir. Hacı, mənim oğlum ona nə günləri yaşadır, nə günləri idi o gün. İstəsən, çölünmüşmü zülfün pərişan olmasın, ol qədər zor etmənə, ah etmək imkanı olmasın. Saçın belə aralıyıb dala verir saçı tökülmüşdür uşaqlarsın. Başından vurmuşlar, qanlanmışlar. Saçın belə verir deyib ki, acaq bu mənim oğlum ona. Sən şübhə eləyə, orada onu bilirsiniz, səhv gətirilməlidir. Çox böyük bir fəlakət uşaq səhv dəyişik gətirsin. Çox böyük bir fəlakət. Çox böyük bir fəlakət. Sonradan onun birdən nəsə yadından çıxdı, ki, kelim belədirsiniz bu uşaqlardan. Sinəsində sən demək işarəsi var, barış. O bu dəfə dedi, can baba. Başa düşdüm ki, sabit oldu bunun üçün ki, bunu bulurdu. O bir dənə oğlu biz oradan götürdü, yerdə bilirsiniz nə qədər. Qanlı cənaza qalmışdı, belə idi, sağda solda, övüləsinə. Nə gözəl mənzər idi, laq o mənzər. Belə palatqalar idi, qıraqlarını qaldırmışdılar havalanmaq üçün. Gülistan incələr, xoş bulaq ağam. Mübtəlayı dərdi eşqəm, əl götür mənlən, təbib. Sabir, mübtəlayı dərdi eşqəm, əl götür mənlən, təbib. İndi gedib şəhid atasınə deyəsən ki, dərd çəkmədə yadından çıxardı məsələni. Sabir deyir, mübtəlayı dərdi eşqəm, əl götür mənlən, təbib. Eylə bir tədbir, qıl bu dərdə dərman olmasın. Eylə bu, mənim həmişə yadımda qalsın. Necə yəni yadımda qalsın? Sabir ağa. Ümid vəsl ilə səbri hansı bir müşkildi ki, səbri də asan olmasın. Allah hər birizə səbir versin. Şəhidlərə salam ola,
şehidlərə töküldü dimlər dənə töküldü cəbhələr dənə şəriət oldu zavədən buyurdu sahibə zaman şəhidlərə salam olan şəhidlərə salam olan denen o qanlar eşkinə denen o qanlar eşkinə şəhid olanlar eşkinə o qəhrəmanlar eşkinə şəhidlərə salam şəhidlərə salam olar şəhidlərə salam olar Allah şəhidlərimizin ruhunu şad eləsin Allah rəhmət eləsin Allah şəhidlərimizin ruhunu şad eləsin Səngərdə zabitlərimiz, əsgərlərimiz, düşmənlərimiz vəzifə Allah onlara qüvvət versin Allah düşmənləri zəlli xar etsin. Allah şəhidlərimizin ruhunu şad eləsin. Şəhid atalarımıza, analarımıza Allah bərəkətli ömür versin. Belə bir övladlar halal zəhmət çəkib, süd veriblər. Belə bir övladlar böyüdürlər. Halal dikə veriblər. Allah şəhidlərimizi rəhmət eləsin. Məxsusən şəhid Tofiq Əmirli qardaşımız. Biz bir ömür Kərbəlanın susuz şəhidi Həzrət Həbərxəzə salam göndərmişdik. Ancaq bu günləri Qarabağın susuz şəhidi bizim Tofiq Əmirli qardaşımızdır. Allah ruhu şad eləsin. Bu günləri onun ikinci il dönümüdür. Mən bilirəm ki, tarixlər boyu bu şəhidlər yad ediləcək və heç zaman şəhidlər yaddan çıxarılmayacaq, unudulmayacaq. Çünki bizim bu Qarabağ şəhidlərimiz əvvəl gündən, ta müharibə başlanan gündən, ta bu günə qədər, nə qədər şəhidlərimiz olubsa, onlar həmişə tarix boyu yaşayacaqlar, yaşayırlar və yaşayacaqlar. Allah şəhid valideynlərinə də səbir versin, əsgər zabitlərimiz Allah qorusun, hifz eləsin və biz də burada iştirak eləməyimizlə özümüzə fəxr bilirik ki, şəhidimizin məclisində iştirak elədik. Allah şəhid qardaşlarımızı rəhmət eləsin, Allah sizlərdən də razı olsun. Çox sağ olun, təşəkkürlər. Sonra isə şəhid qardaşı Nicat Əmirli şəhidin ev muzeyində ona aid olan şəxsi əşyalar və şəkillər haqqında iştirakçılara məlumat verdi. Balacalığından deməli bunda məhəbbət olub, vətən sevgisi olub. Görürsən, at üstündə o nələr çəkib, bax, ağlarına məhəbbət olub onun. At Murad deməkdir. Bəli, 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 bəli. Bu ruhən bu Allahın istədiyi bir insan olub. Ona görə də ondur qapıda. Buna abstrakt təfəkkür deyirlər. Bu hər adamda olur. Yəni ki, bu elə bir iz qoymaq üçün bir şərait yaradır ki, yəni Allah hər buna bu payı vermişdir. Bu uşaqda bu qabiliyyət vardır. O görəni biz görə bilmərik. Məsələn, bu belə işin sahibləri görəni hər adam görə bilmir. Bəli. Yəni ki, onlar elə mənzərələr görürlər, elə şeylər görə bilirlər ki, hər adam görə bilmir. Əgər onlar görə bilməsə bu çəkə bilməz. Şəhid Tofiq Əmirlinin döyüş vaxtı baş geyimi, kaskası da hal-hazırda gördüyüz. Minamiyotun qəlpələri məhz başından dəyib kaskadan. Bu döyüşdə istifadə edilir. Bıçağıdır, xəncəridir. Döyüş vaxtı əynində olan köynəyi şəhid olandan sonra yoldaşları əynindən götürüb. Allah rəhmət eləsin, müşahid olsun. Dövlətimizin şəhidimizə verdiyi dəyər, medallar, ordenlərdir. Vətən uğrunda medalı, ordenimiz, Vətənə xidmət üzrə 3-cü dərəcəli orden, Xocavəndin azad olunmasına görə medalı. Sonra burada şəxsi mülkədə istifadə edilən əşyalar var.
Əşyalardan, məsələn, bunu xüsusən sizə göstərmək istəyirəm. Bu döyüş vaxtı onun mühür kimi istifadə edildi. Orada onu səbəb. Döyüş vaxtı. Məhz çantasından çıxdı. Məhz bundan istifadə edirəm. Alnının yeri olsun, mühürdə alnının yeri. Alnının yeri, deyil mi? Qaşın. Halal alın, deyil mi? Şafa deyirlər, şəhər başlayır. Deməli, bu uşaq şəhid olmalıydı. Burada da müxtəlif əşyaları, əncəyələri. Baxdığında işlamı bütün əxilat. Baş şeymi. Sonra burada oxuduğu kitablardır. Xidmətə ilk girəndə çəkdirdiyi şəkillərdəndir. Sonra bunlar hamısı təlimlər dövründə çəkilir, müxtəlif poligonlardır. Bura Qoşqar dağıdır, Qoşqar dağında çəkdirir. Burada şəhid Tofiq Əmirlinin döyüş yoldaşıdır, şəhid Məhəmməd Əli. Şəhidimiz 44 günlük vətən müharibəsində döyük qəhrəmanlıq göstərib, şücaət göstərib. Həsənov Səid, Şuşaya qədər döyüşən bir qəhrəmandır ki, canlı əfsanə idi, lakin son sentyabr döyüşlərində şəhid oldu Əsədli kəndindən Həsənov Səid. Axıstafa rayonundan qardaşımız hərbçi döyüş yoldaşlarından. Talih yoldaşlarımız, şəhid qardaşımız Yusifli Azər. Qəhrəman qardaşlarımızdan biri də Qasımov Mirağa Hafizoğlu. Cəlilabad rayonundandır. Zəngilanın azad olunmasına xüsus şücaət göstərib. Xudafəri körpüsünün azad olunmasına xüsus şücaət göstərib. Çox yaxın dost deyirlər. Məsələn, bu forması Kərbəlada ziyarət olunub gələn formadır. Yəni, ziyarətçilər. Xüsusi hazırlanmış köynəyədir ki, məhz bundan bu köynəyə Kərbəlanı ziyarət edib, İmam Hüseyin Əbəd Fəzilini qəbrini ziyarət edib, sonra da gətirib bizə hədiyə verir. Yəni, bu geyimləri bunlar döyüş vaxtı, məsələn, döyüş vaxtı, təlimlər vaxtı əynində olan formalardır. Yəni, döyüş vaxtı. Yevdaqda xidmətlər olarkən, bir turnir təşkil olunub, qaydası döyüş üzrə, orada final mərhələsində rəqibi məğlub edərək kəməri sahib gəlmişdir. Sonda isə mərasim iştirakçıları şəhidin məzarını ziyarət edib ruhuna dualar oxudular. Şəhidlərə ehtiram eləyib. Onlar olmasaydı biz bu günlər burada dayana bilməyəcəkdik. Ona görə onlar qanları ilə ağası İmam Hüseyni yanındadırlar. Yəni ki, məhşər ki, bir günü ağamız İmam Hüseyin yanında görürüz bu şəhidləri. Bunlar balalarımız, onlarda eşq-i ilahi, dinə məhəbbət, əhl-i beytə məhəbbət, vətənə məhəbbət, ata-anaya olan məhəbbət, sədaqəti onlar təsdiq elədir. Allahın çağırışına cavab verir. Şəmsəddin müəllim sizə, ailə özə, qohum əqrəbələrinizə, dost tanışlarınıza, bütün müəllim heyətinizə mən minnətdarımı bildirirəm və sizə Allahdan səbir diləyirəm. Dövlət xalqla birləşdi, bu şəhidləri gətirəndə necə coşku ilə biz qəbul elədik. Xalqla dövlətin vəhdəti bax bu qələbəyə gətirdi bizi. Şəhidlər ölmür, vətən bölünmür. Şəhidlər uza məqamdadır, Allahın ətəyindədir, Allahın yanında salam. Mən şəhidə salam olsun deyirəm, mən şəhidə salam olam gəlmişəm və bütün bu qəbir sanırdı yatan şəhidlərimiz salam olam. Amin. Onların valideynlərə səbir versin, Allah can sağlığı versin. Və Allah bugün hərbi xidmətdə olan əsgərlərimizə, Azərbaycanın bütövlüyündə döyüşən əsgərlərimizə, düşmənin özü olan əsgərlərimizə can sağlığı versin, qürur versin, ləyaqət versin, dəyanət versin. Millət olaraq, cəmiyyət olaraq bizim şərəfimiz həmiş olsa qaldırsın, özələri də sağ olasın. Allah onların ruhu şad eləsin. Onlar, amin. Qardaşımızın dediyi kimi, onlar ölməyibdir, yaşayırlar. Yaşayacaqlar, həmişə var olacaqlar, bizim qəlbimiz olacaqlar. Təkcə şəhidimiz Tofiq bəy yox, bütün şəhidlərimiz Azərbaycanın istiqlalı uğrunda, müstəqilliyi uğrunda, ərazi bütövlüyü uğrunda, torpaqlarımızın bütövlüyü uğrunda şəhid olmuş bütün insanların ruhu əzizdir, Allahın salamı olsun onlara. Torpaqlarımız ona görə torpaqdır ki, onun uğrunda canların verənlər var. O canların verən igidlər zirvədədirlər, şəhidlik məqamındadırlar. Allahın ən sevdiyi bəndələrindəndirlər. İstər 1-ci Qarabağ müharibəsində, istər 2-ci Qarabağ müharibəsində, istərsə də İmam Hüseyin dönəmindən bəri baş vermiş din yolunda, vətən uğrunda şəhidlərimizin dəyərini bilək. Necə böyük bir dəyərə sahib olduğumuzu heç vaxt unutmayaq. Ən əsası bir pedaqoq olaraq bunu deyirəm ki, bu dəyərləri
tədris elədiyimiz məktəblərdə gənc nəsillə uşaqlara aşlaya bilər. Allahdan onlara rəhmət diləyirəm mən. Və hamımıza bir sakitlik gətirdiklərinə görə, özümüzü özümüzə qaytardığına görə. Əvvəllər bir məzlum Qarabağ adı çəkilən kimi içərimizə bir utanc keçirdirdi ki, hələ bizim bu işimiz nə vaxt həll olacaq, olmayacaq. O cavanlar bu məsələni həll elədilər. Biz hamımız onlara borcluyuz, hamımız. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sadəcə onu deyə bilərəm ki, hər birimizə ayrı-ayrı millətlərəm. Mənim bu günümdə ətrafımda söz yanılmasın. Dəstək verirsin mənə, hamımız təşəkkür edirəm. Hamımız var olun. Allah elə obaya qüvvət versin, bərəkət versin. Və arzu edirəm ki, daha belə acılı günlər yaşamasın millətimiz. Amin. Amin. Çox sağ olun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, Allah nəzazi olsun. Ruslan Səxavətoğlu, Rəsul Abbasov, Kanal 10 TV, Cəlilabad, Göytəpə.